Moskva Qarabağa humanitar yüklərin çatdırılmasına davam etdirilməsini ümid edir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bildirib. Onun sözlərinə görə Qarabağda humanitar vəziyyətin tədricən yaxşılaşdırılması Bakı ilə Xankəndi arasında dialoqun başlanmasına və üçtərəfli sazişlərin həyata keçirilməsi üzrə işlərin bərpasına şərait yaradacaq. Zaxarova onda vurğulayıb ki, Rusiya Cənubi Qafqazda sülhün və sabitliyin qorunmasında tam maraqlıdır.